Kardeş oğla yaz. Sayılı bir ben. Paris Müftis təqdim edir. Deyir yığılıb ellərin bu əziz günə görmə bəy. Toy mübarək olsun. Bar versin gəncliyin gülsün güllərin görmə bəy. Toy mübarək olsun. Kardeş oğlu doğrudan da təriflərə layiqli bir oğlandır. Başta mən bir balaca dağları oluyorum, bir sərhəddən çıxmasaq mümkün deyil. Və könlümdən keçən bir şeiri də demək istərdim. Bir deryalar dolar mı, dalgalanar mı? Ona yüz yerindən çay qarışmaz. Dəqiqə saatla il ötüşər mi, ona həftələrlə ay qarışmaz. Qardaş da qardaşla dalaşmaz inan, könlünə ləkələr bulaşmaz inan, nəsil də küntləşib cırlaşmaz inan, ona bir tərəfdən zay qarışmasa. Mən arzu edərdim, heç bir nəsilə zay qarışmasın, bugün biz elə bir nəsillə qohum olmuşuq ki, biz onların əslini, nəslini, kökünü tanımışıq.